Paytaxtın elə əraziləri var ki, işıq dirəkləri yoxdur, amma yerində elektrik naqilləri var. Vətəndaşlar deyir ki, işıq dirəklərinin olmadığı məkanlar gecə zülmətə qərq olur. Dirəklər yoxdur. Gətirib quraşdırsalar, lap daha yaxşı olar. Gecə də işıqlanma olar da. Bəzi vətəndaşlar isə yaranan vəziyyəti təhlükəli hesab edir. Hal-hazırda işıq açıqdır. Onlar dirəklər qoysaydılar, lap yaxşı olar, əli olardı. Təhlükəsi tam təmin olardı. Yoldan keçəndə ya uşaq, balaca, körpə, böyük, yaşlı, ya mən özüm də ola bilərəm, keçəndə toxuna bilərəm. Ya yaxşı havada, soyuq havada, qar havada, yəni toxunub deyilsə, yəni təhlükə baş verə bilər də. Küçə işıqlandırmasına baxan qurum var, mütləq onun tədbirini görməlidir. Çünki yaşlısı var, uşağı var, ümumiyyətlə gecə vaxtı ola bilər, ayaq ilişə bilər, toxurar. İşığın olmaması sürücülərin də işini çətinləşdirir. Deyir ki, bizə hər hansı bir nəqliyyat hadisəsi oldu, maşın da çırpıldı, indi müəyyən dərəcədə orada dağılmalar falan olur. Bunu belə baxanda yəni məsuliyyətli şəkildə yanaşılıb aradan qaldırmalıdırlar. Burada qəza olur, işıq dirəyidir, sındı, atdı, götürdülər, atdılar. Sonra təkrar bunu biz oradan keçəndə orada yəni qaranlıqdır. Təkrar yəni qəza qaçırılmazdır. Yəni mütləq burada bunu aidiyyəti qurum nəzarət eləməlidir. Bəs nə üçün problem həll edilmir? Məsələ ilə bağlı Bakı Şəhər İşığı Elektrik Şəbəkə Müəssisəsindən bildirildi ki, dirəklər avtonəqliyyat hadisələri zamanı zədələnərək sıradan çıxıb. Onların bərpası və yeni dirəklərin quraşdırılması qısa zamanda həyata keçiriləcək. Rövşən Tahir, Əziz Əzizov.